Aypara deyilən bir bina var, dəniz vağzalında. Yəni görmüşsünüz onun şəklini, hələ tikirlər. Orada Paşa Holdingindir. Dəhşətdir. Oradan bir dənə fəhliyə rast gəlmişdim. 50 yaşlı fəhliyə orada 18 saat işləyir, 450 manat maaş alır. Təsəvvür edirsiniz, iş günləri 30 gündür. 18 saat işləyirlər. Bayram günləri də işləyirlər. Onlar orada qul əməyi kimi işlədirlər, o Paşa Holding. Özləri üçün əmlak topluyurlar. Binalar tikirlər. Hər şey onlarındır. O holdingindir. Bu ölkədə əmək hüquqları gözlənilmir, istirahat hüququ gözlənilmir. Həmkarlar ittifaqı yoxdur. Həmkarlar ittifaqı dövlətin bir necə deyir, qapazı altında olan bir təşkilata çevrilibdir. Dövlət ona biraz pul ayırır. O rəhbər vəzifəli şəxslərinə həmkarlar təşkilatının pul verirlər. Onlar da o oğruların dəstəsində pul qazanırlar. Bütün ölkənin həmkarlar ittifaqının müdafiəsinə ehtiyacı olan qulluqçuları, fəhlələri, qulluqçuları müdafiəsiz qalıblar. Hamımız yaxşı bilirik ki, bu gün Azərbaycanda o fəhlə və qulluqçuların əmək hüquqları nə qədər ağır şəkildə tapdalanır. Həm əmək hüquqları aşağıdır, həm iş saatları çoxdur, həm də əməyin vəziyyəti, ağırlığı. Budur, bu vəziyyət budur. Təşəkkür edirəm, Namizəd bəy. İzləyicilərdən xahiş edirəm, yayımızı bəyənin, paylaşın, daha çox insan izləsin. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.